Ağdamdır, azad Ağdam. 28 ildən sonra baharı qarşılayan Ağdam. Günəşin gözümüzə, torpağın üzümüzə güldüyü Ağdam. 28 il ərzində düşmən buranı tikə-tikə dağıdıb çirkinləşdirməyə çalışsa da, ruhunu, mənəviyyatını, gözəlliyini qoruyub saxlayan gözəl Ağdam. Mən bugün Ağdamda daş-daş üstə qalan az sayılı binalardan birinin eyvanındayım. Və bu eyvandan ətrafı seyr eləyirəm. Bu dağıntıların içərisindən elə bir yaşıllıq, elə bir bahar cücərir, yüksəlir ki, bunun adı Zəfərdir. Mən bugün Ağdamda Zəfərin dadını hiss eləyirəm. Bura Ağdamdır. Hamınızı Ağdamdan salamlayıram. Ağdam nə qədər yerlə yeksan edilsə də, bax bu cür daş parçalarına çevrilsə də, hər bir belə daşın özünün yaddaşı var. Və bu cür daş kimi yaddaşı olan tarix insanlar var, canlı əfsanələr var. Mən bugün Ağdama o cür canlı əfsanələrdən biri ilə gəlmişəm. O canlı əfsanə öz sənət yaddaşını, sənət tarixini, bax bu otaqdan, bu gün xarabalıqları qalan, bu köhnə musiqi məktəbindən götürür. Atası, Fərhad səndən ötürü ağlayır. İnanmırsan, gözünün yaşına bax. Bu şəklin arxasına yazılan qısa məktubu 1942-ci ildə 6 aylıq Fərhadın anası müharibədə olan ərinə yazıb və 3 ildən sonra şəkil atanın cibində savaşdan geri qayıdıb. Həmin Fərhad indi 80 yaşının içindədir. Ömrünün 52-ci baharından sonra yenə də həsrətdən ağladı. Bu dəfə düz 28 il. Ağdam işğal altında olduğu müddətdə. Atası kimi Ağdamda savaşdan qayıtdı. Əməkdar mədəniyyət işçisi Tarzən Fərhad Paşayev işğala qədər 15 il Ağdamın Şur Xalq Çalğı Alətləri Ansamblinin bədii rəhbəri olub. Sonra Tari ilə birgə köçkün düşüb və Ağdam işğaldan azad olunana dək nə bir konsertdə, nə də bir məclisdə tar çalıb. Fərhad Paşayev bugün qalib ölkənin sənətkarı kimi əlində tar, doğma Ağdama ayaq basır. Fərhad müəllim, Ağdamda xoş gördük. Vətənə xoş gəlmişik. Çox sağ olun. Ağdam işğaldan azad olunan gündən biz sizlə dəfələrlə telefonla danışmışıq. Və mən bilirəm ki, siz bugün bu torpağa ayaq basacağınız günü sayırdınız. Gecəni, gündüzü bir-birinə qatıb gözləyirdiniz ki, Ağdama nə vaxt gedəcəksiniz. Və siz mənə dediniz ki, gedək Ağdama, mən sənə deyəcəm biz harada dayanıb söhbət eləyək. Siz bizi bura gətirdiniz. Bura haradır və sizin üçün hansı anlam kəsb edir? Sərdat xanım, bu dağıntısın gördüyümüz Ağdam havasına, suyuna, daşına, torpağına, cabanına, axsaqqalına qurban olduğum mənim Ağdamımdır. Bax, bu gördüyünüz bina uşaq bağçasıydı. 48-ci ildə bunun birinci mərtəbəsi ilə ikinci mərtəbəsi sinif otağı idi. Mən burada birinci sinifə qəbul olmuşam. Müəlliməm də Barat müəllimə idi. Barat müəllim də bir nömrəli musiqi məktəbinin müdiri olmuş, uzun müddət müdiri olmuş, gözəl tarzən Cəlal müəllimin həyat yoldaşı idi. Mən onun sinifində birinci sinifə də qəbul olmuşam, oxumuşam. Eyni zamanda harada olub sinifiniz? Babdə ikinci mərtəbə bizim. Buradan pələkən çıxırdı yuxarıya. Birinci mərtəbədə Zəhra müəllimənin sinifi idi. İkinci mərtəbədə isə Barat müəllimənin sinifi idi. Birinci sinifin təhsilimi mən orada almışam. Hələ mənim yadıma düşür ki, anam deyirdi ki, 6 yaşında səni gətirib orada qoyurduq. Barat müəllimə baxırdı ki, sən ən balaca sən çıxardı, qoyurdu pləkənin başında ki, anan səni gəlib aparsın. Barat müəllimə deyirdi ki, neçə dəfələrlə baxdım, baxıb görürdüm ki, sən ağlayırsan, ağlayırsan, axırda yazığım gəldi, susurdum, gətirdim, otur. Bax, elə mən bu birinci sinifi burada oxumuşam. İndi sizin sinifinizin yerində ağac bitib. Bu da bir bərəkətdir. Bəli. Hayda, qabaq. İndi biz yaxınlaşırıq, yenə də 48-ci ildə, 6 yaşında mən olarkən musiqi təhsilinə başladığım bir nömrəli 7-lik musiqi məktəbinə. O vaxt bunun adı bir nömrəsi də yox idi,
Cabbar Qaryağdı oğlu adı da verilməmişdi. Çünki Ağdam şəhərində bir dənə yeganə musiqi məktəbi var idi, o da buraydı. 47-ci ildə fəaliyyətə başlayıb. 47-ci ildə fəaliyyətə başlayıbdı. Mən 48-ci ildə burada oxumuşam, birinci sinifə getmişəm. Siz onda deməli, həm orta məktəbə, həm musiqi məktəbinə eyni ildə getmişsiniz. Eyni zamanda getmişəm. Bir kiçik də tarım var idi. Sentyabr ayından başlayıb, burada dərsimi qutaran kimi gəlib, burada dərsimi keçirdim. Sonra məni gəlirdi, atam ya anam aparırdı. Məktəbin də direktoru o zaman Əlfaşa Daşdəmirov idi, mənim ixtisas tarım müəllimi idi. Muğamat müəllimim isə Lenturuş Orucov idi. Hər ikisinə Allah rəhmət eləsin, ruhları şad olsun. Mən Lenturuş müəllimin sinifində oxuyanda, deməli, birinci başlamışam orada tarın pərdələrinə barmağını qoyub mizabı çalandan sonra sudan gələn sürməli qız. Ay gözəl gözəl mahnısını öyrənmişəm. Bu musiqi məktəbində də 5 il oxumuşam. Burada mənim çox xatirələrim var. Ona görə də buranın daşı da, torpağı da, uçuğu da, binası da, ağacı da hamısı mənim üçün əzizdir. Fərhad müəllim, o binanın baxın naxışlarına. Görün nə qədər möhkəm binadır ki, naxışlarını belə üstündə saxlayır. Qırmızı kərpiçlə zadan hörülübdür. Bu da bizim məktəbin girişi idi. Yerində incil ağacı bitir. Ay gözəl məktəb. Bir sinifdə neçə uşaq olurdu? Tək-tək individualı keçirdik. Bir nəfərlə, tək-tək dərslər. Tarım birini uşaq götürdü, birinə müəllim o çalırdı, o da öyrənirdi. O çalırdı, müəllim uşaq da öyrənirdi. 58-ci ildə orta məktəbi də bitirəndə, 10-cu sinifini, bu məktəbin də 5-ci sinifi bitirəndə, həmən il 1958-ci ildə Ağdamda orta ixtisas musiqi məktəbi açıldı. Və mən də ora qəbul oldum. Mənim dərs dediyim sinifdə də istəsəniz göstərərəm. Bax, bu pəncərəsi geniş olan, baş tərəfdə olan, bax, ora mənim sinifim idi. Bax, bu pəncərələri uçulmuş yer, hə? Bütün məktəbin pəncərələri hamısı eyni 1 metr, 1 metr 20 idi, amma bu 3 gözlüyüdü, 2 metr 20, 2 metr 20 də bax, buraydı. Pəncərə idi, bu da mənim sinifim idi, bu da mən dərs keçirdim. Məktəbin qarşısında nə vardı? İndi biz burada köhnə transformator görürük, bir boşluq görürük. Burada məscidlə məktəbin arasında nə var idi? Lenin bağı idi. Adı Lenin bağı idi, gözəl bağı idi. Özdə məsələn, yol ağacları var idi, oturacaq yerləri var idi, içərisində restoranı var idi. Çox gözəl, qədim parklardan, bağlardan biri idi. Parkın da kənar tərəflərində dükanlar, mağazinlər, kitab mağazini, hər şey var idi burada. Allah hamd olsun ki, gələndə, evdən bura məktəbə gələndə bu bağın içi ilə gəlib gedərdim. Baxın, bu qədər dağıntının, bu qədər xaraba hala qoyulmuş bir mənzərənin ortasında insan çox qəribə hisslər keçirir. Həm çox dərin üzüntü keçirdirsən, həm də çox qəribə bir huzur var bu torpaqda. Bu, yəqin ki, bu torpağın enerjisindəndir, bu torpağın vətən müqəddəsliyindəndir. Baxın, bu yaşıllıqlara baxanda mən həm sevinirəm, həm də kövrəlirəm. Siz nə hiss edirsiniz burada, bax bu təbiətdə, o məscidin minarələri ilə qarşı-qarşıya? Doğrudan da 28 ildə artıq, məsələn, biz Ağdama həsrat qalmışdıq. İçimizdəki huzur da getmişdi, bütün duyğularımız da getmişdi. Amma Ali Baş Komandan Prezidentimiz Cənab İlham Əliyevin başçılığı ilə Qəhrəman Azərbaycan ordusunun onların komandirlərinin şücaəti ilə düşməni iti qovan kimi qovub biz torpaqlarımızdan rədd elədik, uzaqlaşdıq, bizim içimizə artıq hüzur doğulub, artıq rahatıq. Və mən bu yaşımda da artıq çoxdan da təqaüdçüyəm. Hər zaman hazıram, könüllü olaraq Ağdamın mədəniyyət sahəsində, mədəniyyət quruculuğu sahəsində, Şura Ansamblının bərpa işlərində, Xarı Bülbül Festivalının keçirilməsi tədbirlərində, Nətəl deyir, Kimnad müəllimə bizim mədəniyyət şöbəsinin müdiri Mazəyik vurdu ki, Fərhad müəllim, Ağdamın alınması günü münasibətlə biz onunla söhbət elədik, təbrik elədik bir-birimizi. Dedi ki, Fərhad müəllim, tarını köhlə, inşallah gələn imarətdə Xarı Bülbül Festivalını sizin rəhbərliyinizə keçirəcəyik. Mən dedim, Kimnad xanım, tarımı köhləmişəm, mən tarımla, atımla, arabamla hazıram. Bu söz elə bir məsələn, bütün dost tanışının hamısının ağzına düşdü, hamısı zəhi vurur mənə, dedi Fərhad müəllim, tarını köhləmişsən, arabanı qoşmuşsan, atları yəhərləmişsən, deyirdim, hamısı hazırdır. İndi gün o gündür, gəlibdir. Ay, çirməz mənim mən.
Tarımı da köyləmişəm. Atım, arabam da hazırdır. Sizin sağlığınıza inşallah bu il olmasa da gələn il burada bu torbaqda bu bayramı keçirəcəm. İnşallah Allah o günü qismət eləsin bizim oğlumuza. Tezliklə ağdan bax bu dağıntılardan təmizlənsin və burada biz gözəl köhnə gözəl şəhərimizin yeni işartılarını görək. Səadət xanım, bax bu binada mehmanxana binası idi. Yeni mehmanxana olub. Yeni mehmanxana 5 mərtəbəli idi. 1984-85-ci ildə Şövkət xanım Ələkbərova, Allah rəhmət eləsin, gəlmişdi bura gənc səsləri, gənc xanəndələri seçməyə. Mən də ona köməkçi kimi üzümçülər evində oturmuşdum yanında, o baxırdı. Orada o Aygün Bayramovanı seçdi, orada o Sevinç Şariyevanı seçdi, orada Cabir Abdullayevi seçdi. Mən də onun köməkçimiz burada qalırdı, Şövkət xanım. Mən dedim, Şövkət xanım, sizin bax, Ağdamdasınız, bizim qonağımızsınız, hər cür şəraitiniz var, şükür Allaha. Ürəyiniz nə istəyir? Özdə may ayının axırıydı. Dedi ki, ay Fərhad, oğlum, tut istəyirəm. Dedim, yaxşı. Getdik, həyatımızda da tut vardı. Çıxdım, uşaqlar da tutdu, karxananı qəşək. Tutu çırptılar, bir böyük ləyən qoydum maşına, üstünü örtdüm, gətirdim, verdim. Arvat durdu məni, indi olmasın. Bax, belə yadigar şeylər, yadigar olanlar mənim qəlbimdə, fikrimdə 50 il, 60 il, 70 il bundan qabaqda bu Ağdam haqqında, bu torpaq haqqında olan xatirələr hamısı canlı yadımdadır. Lazım olan yerdə də deyirəm, deyəcəyəm də Ağdamlılar sevinsinlər, var olsunlar, şad olsunlar, hövsələri olsunlar. Bizim Prezidentimiz cənab İlham Əliyev gözəl bilir ki, nəyi, nə vaxt, harada, kiminlə görməyə. Ona görə də gözləyir. Hövsələriniz olsun. Ay Ağdamlılar. Ya ilahi fərverdilər. Ya Rabbil alam. Bizim tezliklə bura qayıtmamıza vəsilə olun. İnşallah. Şükür bugünə Fərhad müəllim. Şükür bugün. Amin. Nə qədər amin. Kövrək olsa da, nə qədər bax bu mənzərəni görəndə ürəyimiz ağırsa da, mən ikinci dəfə gəlirəm Ağdam işğaldan azad olunandan sonra, amma yenə də həyəcanımı və gözyaşlarımı saxlaya bilmirəm. Çünki çox möhtəşəm bir şəhər və çox möhtəşəm bir mədəniyyət mərkəzini bu cür görmək həqiqətən də dəhşətdir. Sözlə ifadəsi yoxdur bunun və şükür bugünə ki, bu torpaq var və biz bugün bu torpağın üstündəyik. Biz bax, bu torpağın, bu evlərin, bu Ağdamın xarabasına da, daşına da, çınqılına da, torpağına da qurban olayım. Fərhad müəllim, bax, əlinizə ilk dəfə tar aldığınız bu məktəbin sinif otağında, dağılmış sinif otağında hansı mahnını ifa eləmək istəyərdiniz? Bugün burada gördüyünüz, bax, bu ruha, bu ovqata nəyi uyğun görürsünüz? Səadət xanım, 28 ildir ki, mən bu otaqdan, bu məktəbdən ayrı düşmüşəm, Ağdamımızdan ayrı düşmüşəm. Mən burada ayrılıq mahnını çalacağım. Müəllifləri bəstəkar Əli Səlimi, sözləri isə Fərhad İbrahimi. Bu iki böyük sənətkarlarla mən vaxtı ilə Tehranda olanda 15-20 il bundan qabaq hər ikisinə görüşmək səadəti mənə nəsib olub. Bu mahnı sözlərində deyilir ki, fikrindən gecələr yata bilmirəm. Artıq Ağdam azad olunubdur, heç bir fikrimiz yoxdur. Bütün Azərbaycan xalqı da, bütün Qarabağ, bütün Ağdam xalqı, mənim evimdə də, mən də, ailəmin bütün üzvləri rahatça yatırıq. Bu fikri başımdan ata bilmirəm, artıq bu fikri başımızdan çoxdan atmışıq. Neyləyim ki, sənə çata bilmirəm, artıq çatmışıq sənə, qovuşmuşuq sənə. Ayrılıq, ayrılıq, aman ayrılıq yox. Qarabağ, Qarabağ, aman Qarabağ, hər bir şeydən olur gözəl Qarabağ.
Fərhad müəllim, hələ işğaldan da öncə, müharibə başlayana qədər Ağdamın bütün mühüm tədbirlərinin keçirildiyi yerlərdən biri də buraydı. Mərkəzi meydan və dram teatr. Dram teatrdan indi bu tağlardan başqa heç bir əsər əlamət qalmayıb. Burayla bağlı da sizin xatirələriniz var, bilirəm. Çünki siz əvvəl mədəniyyət evi olub və burada işləmişsiniz. Mən Orta İxtisas Musiqi Məktəbində tələbə idim. Eyni zamanda burada mədəniyyət evi vardı və mədəniyyət evinin nəzdində xalq teatrı idi. Bu xalq teatrının tamaşaları əsasən Leyli Məcnun, Əsli Kərəm, Zeyir Hacıbəyevun musiqili komediyaları və deməli, mən də bu teatra bir xalq teatrı olduğu üçün musiqi istə rəhbəri kimi burada fəaliyyət göstərmişəm. Mən burada uzun müddət çalışmışam, Azərbaycanın hər yerinə, hər kəndinə, hər görüşəsinə bizim konsertlərimiz olur. Tamaşalarımız gedir. Laçında, Kəlbəcərdə, Zəngilanda, Cəbrayıl, Mingəçevirdə, Şəkidə hər yerdə olubdur. Bəs bu meydanda keçirilən hansı konsertləri xatırlayırsınız? Bu meydan mənim üçün daha da doğmadır. Çünki bunun qarşısında, bax, orada Fərhadın heykəli var idi, çar hovuz var idi, böyük hovuz idi. İçində Fərhad əlində külüngü ilə. İndi mən Fərhad gəlmişəm, valla, axtaram o Fərhadım yoxdur. Bəs mən nə qayırım? Mən də öz tarımla, sazımla, sözümlə İstəyirəm ki, mənim doğma Ağdamlılara burada keçirdiyim müəyyən günlər, müəyyən təəssüratlar haqqında məlumat verim. Deməli, hər il sentyabr ayı başlayan kimi Ağdamda bilirsiniz ki, pambıq yığımı, üzüm yığımı başlayırdı. Bütün məktəblər, bütün texnikonlar, bütün idarə müəssisələr hamısı pambığa, üzümə gedirlər. Bax, gördüyünüz o xarabalığın yerində qərargah var idi. Orada səs... O daşlar uçuq olan yerdə. Səs yüzləndirici aparatlar, mikrofon qoyulurdu. Hər saat tezdənlə, hər gün səhər saat 6-da mən kollektivimlə gəlirdim ora. Qarmon, nağara, klarnet, tar, kəmança, oxuyan. Bax, burada biz başlayırdıq saat 6-da, başlayırdıq musiqi səsi verməyə. Avtobusda gəlirdilər, bütün o pambığa gedənlər, məktəblər, texnikumlar, idarə məsələlər gəlib, bax, bu meydanda dayanırdılar. Biz onları gələndə bilirdik ki, məsələn, bu kənd təsərrüfat texnikumudur. Onlar hansı mahnını istəyəcəklər, onu ifa edirdik. Ondan sonra gəlirdi su idarəsi, dəfələr özləri pəncərəni açıq çıxırlar filan mahnı. Axırda biz öyrənmişdik. Məsələn, su təsərrüfat idarəsi, məktəblər, muzikal üçülüşada gəlirdi, Orta İxtisas Musiqi Məktəbi. Dayanırdılar, biz orada çalırdıq, oxuyurduq, bizi salamlayıb gedirdilər pambıq, üzüm yığmağa. Ağdamlı günlərimiz yenə qayıdacaq. Bizim gələcək günlərimiz, gözəl günlərimiz irəlidir. İnanılmaz bir dağıntının içindəyik və bilməyən, tanımayan adam gəlib bu dağıntının qarşısında dayanıb heç vaxt ağlına gətirə bilməz ki, bura Ağdamın yeni tikilmiş mədəniyyət evi olub. Çox böyük bir bina idi və o dövrlər yeni binalardan sayılırdı. Deməli, mənfur düşmən buranı kranla, buldozerlə və digər vasitələrlə bir-bir daş-daş söküb. Daşları da, armaturları da, yararlı nə varsa götürüb aparıb. Və bu dağıntının içərisində çox dəhşətli hisslər keçirdərək Fərhad müəllimə üz tuturam. Fərhad müəllim, əgər mən mədəniyyət evində çalışmamış, sadəcə bir tamaşaçı kimi nə zamansa uşaq ikən bura gəlmiş bir adam kimi belə bir ürək ağrısı, belə bir sarsıntı keçirirəmsə, bax, buralara baxanda siz hansı hissləri keçirdirsiniz? Valla, mən buranın belə olacağını təsəvvür eləmirdim. Çünki Ağdam Dövlət Dram Teatrından o arxalar qalmışdırsa, yenə görürsən ki, bilirsən ki, uzaqdan ki, bura Ağdam Dövlət Dram Teatrıdır. Amma bu xarabalıqda, məsələn, mən 50 ildən, 52 ildən artıq burada yaşamış, 12 il, 13 il burada çalışmış bir insan kimi çox çətinliklə də olsa gəldik, tapdıq. Bizim mədəniyyət sarayımızdır, 83-cü ildə buranın açılışı olubdur. Çox böyük, möhtəşəm bina idi. 600 nəfərlik böyük salı var idi, 200 nəfəri kiçik salı. Mədəniyyət şöbəsi də burada yerləşirdi. Mədəniyyət evi də burada
idi, inzibati otaqlar da buradaydı, şur ansamblının məşq otağı da buradaydı. Ansamblın gözəl kostümləri var idi, həm milli kostümlər, görmüşsünüz, ağ kostümlər, qara kostümlər, papaqlar, ayaqqabılar, hamısı burada idi. Mənim ömrüm, günüm həmişə burada keçib. Həmişə burada keçib, burada xoş xatirələrimiz var. Bax, bunun başında görürsən, bu əyri yer var. Bəli. Ora pilləkənlər idi. Girişi oradan idi. Oradan girirdi içəriyə, sağ tərəfə də yol gedirdi, sol tərəfə də. Bu qanad tamamilə baxırsan ki, betonların armaturlarını da söküb çıxardıblar. Valla, billa, Allaha and olsun. Bunlar millət deyil, bunlar parazitlərdir. Bunlar həşərat sürüsüdür. Bunlar görüşəndir. Bunları bu günə qoyublar, var, hər şeyi töküblər ortalığa. Amma bilsinlər ki, Azərbaycan xalqı iradəli xalqdır, dözümlü xalqdır. Dediyin üstündə duracaq. Ona görə ki, bizim prezidentimiz də tərəfkardır, təvazökərdir və dediyin üstündə duran insandır. İnşallah hər şey bərpa olunacaq. Bunun gecə tezi var. Mən demirəm, indi bugün gəlmişəm Ağdama gedim, mən olduğum yeri versinlər, orada bir çadır da qoyum, çubavarımı da qoyum, çayımı içim, yox. Buralar düzəlməlidir, geniş planla işlənməlidir, gözəl, müasir Ağdam şəhərinə çevrilməlidir. Ona görə də inşallah əsasında gözəl bir ağıllı şəhər salınacaq. Allahdan bircə mənim arzum var ki, ya Rəbbil aləmin, ya ilahi bərvərdigar. Mən yaşlı olanlara ömür ver, heç olmasa bu Ağdamımıza gələk, oturaq burada. Heç olmasa buranın bu havasından uzaq, suyundan içək, mənzərəsinə baxaq. Bura möcüzələr diyarıdır. Gəlin biraz şur ansamblından danışaq. Necə ki siz Ağdamda yaşamış, Ağdamın gözəl günlərini görmüş bir canlı əfsanəsiz. Şur ansamblı da Ağdamın rəmzlərindən biri idi və bütün respublikada tanınırdı. Bütün tədbirlərdə iştirak eləyirdi, respublika səviyyəli tədbirlərdə. Və bütün rayona gələn xanəndələri müşayiət eləyirdi. Çox gözəl bir tarixi var bu ansamblın. Bu ansambl necə yaranmışdı? Siz nə vaxtdan ona rəhbərlik eləməyə başladınız? Və sonra ansambl işğaldan sonra fəaliyyətini davam etdirdimi? Taleyi necə oldu? Bax, onun mənzil qərargahında biraz şur ansamblını xatırlayaq. Mən 1958-ci ildə Ağdam Orta İxtisas Musiqi Məktəbinə qəbul olan gündən şur ansamblının üzvüydüm. Müəllimim də, Allah rəhmət eləsin, Xosro Fərəcov idi, ansamblın rəhbəri də o idi. Mən də Xosro müəllimindən sonra oturan ikinci tarzənmən idim, konsertmeyster idim. Xosro müəllimin olmayan vaxtlarda məşqləri mən keçirirdim, mən aparırdım. 78-ci ildə bir il ansambl başsız qaldı, bir ildən sonra rayon rəhbərliyi, mədəniyyət şöbəsinin rəhbərliyi məni təqdim elədilər. Bütün ətraf kətlərdəki gözəl səsləri olan xanəndələrimizi topladım başımıza. Ağdamın deməli əsas o səsi olan xanəndələr, istər kiçik yaşlarından, böyük yaşlarından, hamısı Əfətli, Qaradağlı, Mahrızı zonasındaydı. Əfətli kəndindən böyük aydın, iki dənə aydın var idi. İkisinin də familiyası Məmmədov idi. Birinə böyük aydın dedilər, ona balacaydım. Mən onu deyim ki, bax, bu mənim fəaliyyətim dövründə, deməli, ilk çıxışımız 81-ci ildə, İndiki Heydər Əliyev sarayında oldu. 85-ci ildən başladıq, məsələn, Ağdamda keçirilən Natəvan Qızlar Bayramı, ondan sonra Bahar Bayramı şənliklərində iştirak eləməyə, qonşu rayonlarda qastrola getməyə. O dövrdə beynəlxalq miqyasda, ümütifak miqyasında nə tədbirlər olursa bizi göstərirdilər. Şur ansamblı mənim dövründə yox, Laposro müəllim dövründən 93-cü ilə qədər üst-üstə 47 dənə qızıl medal alıb, 47 dənə birinci dərəcə diplomlar alıb. Amma deyirsən saydığını say, gör fələyinə say. Məndən sonra ansamblar rəhbəri ilə deyək, 96-cı illərdə Hüseyin Hüseynov, deməli, xanəndə idi, ansambl da mənim sağ əlim idi. Təxminən 4 ilə yaxın fəasilə verdi ansambl. 3 il, 4 il, özlərini toplayana qədər. Hüseyin müəllim də arasıra danışırıq, deyir, ay Fərhad müəllim, Ağdam mühavaq gedirik, deyirəm, darıxma. Darıxma, sən o gözəl səsli uşaqları, köylüdən qalan yeniləri topla başına, inşallah, məsələn, mən Allah nə qədər ömür verirsə, heç bir təmənnam olmadan, könüllü olaraq, mən bunlarla məşğul olacağım, ortaya çıxardacağım, dəstəni başıma yığıb, nə desəniz eləyəcəm.
Fərhad müəllim, oxuduğunuz, işlədiyiniz yerləri gəzdik, gördük və gəldik çıxdıq doğulduğunuz yerə. Bura sizin evinizdir və mən heç nə demirəm. Bura baxıram və susuram, sözü sizə buraxıram. Səadət xanım, torpağına qurban olduğum mənim ata evimin həyətidir. Mənim solumda gördüyünüz mənim evim idi, xarabə qalıb. Sağımda isə atam evidir. Atam 85-ci ildə rəhmətə getmişdi, amma anam yaşayırdı burada. Bakıdan bacılarım gəlirdi, qardaşım gəlirdi, ailə üçün yayda burada istirahət edirdilər. Bu həyət çox böyük həyət idi. İçində alma ağaçları, armud ağaçları, qoz ağacı, cürbəcür gilas, gilanar, tut ağaçları, Allahın olsun cənnət bağıydı bura. İndi baxırsan ki, qonşuların evləri, bizim evlər, hamısı bir ana qalıb. Bax, bura mənim atam evidir, onların o Şüşəbənd deyilən yerindəki torpaqdan bir dənə ağaç bitirdi. Bura isə mənim evimin yataq otağıdır. Bax, bir dənə də ağaç bitib. Bu nəyi göstərir? Nəyin rəmzidir? Çünki sizin ürəyiniz burada qalıb hamınızın. Allah Taala bununla göstərir ki, yəni ki, burada həyat var, həyat olacaqdır, pərvazlanacaq ağaçlar. İnşallah biz də öz torpağımıza gələcəyik, yaşayacağıq, quracağıq, yaradacağıq, əvvəlki xoş günlərimizi keçirəcəyik və mən buradan gedərkən ata torpağından Bakıdakı yaxınlarımın, anamın, qardaşımın qəbrinin üstünə tökmək üçün torpaq da aparacağam. Fərhad mən, bu evin içində nələriniz qalıb? Xatirələriniz, ev əşyalarınız, daha nələr qalıb? Mənim ansamblımın iki udu var idi. Özə mən o vaxtı onu Livanın Beyrut şəhərindən gətirdim. Bakıdakı bir dostum vasitəsilə ud orada düzəldilirdi. İki dənə udum özə çıxol ilə birlikdə. Bir də evin ortasında bir mindən yuxarı kitablarım var idi. Qudları apara bilməmişdim. Axırıncı iyun ayının 17-sində nə tər ağlamı viran elədilərsə, həmən vaxtdan gedənik biz. Qudlar da qaldı orada, kitablar da qaldı orada. Dörd bir yanımız, hamısı qonşular idi, hamısının da evinə. Bax, burada əl qapısı var idi. Qonşunun uşaqları, biz yer üstündə gedirdik, gəlirdik, açıq idi, qıfız zad yox idi. Bəli, qonşular arasında belə qapılar olurdu, bəli. O qonşular var idi, hamısına var idi, valla. Əsl xəbərimiz olmuyor, biz cənnətdə yaşamışıq. Salamat qal, ey ata torpağı, ey ata evi, ay mənim. Gözəl qonşularım, hamınızın adına mən gəldim. Buranı ziyaret edin. Fərhad müəllim, biz sizin və Şur ansamblının ayaq izləri ilə Ağdamda gəzə-gəzə gəldi imarətə çıxdıq. Siz işğaldan biraz öncəyə qədər, yəni Ağdamda mədəniyyət tədbirlərinin keçirildiyi bütün günlərdə, bütün tədbirlərdə bu imarətə, o qapıdan əlinizdə butar girmişsiniz. Və 32 ildir butar imarətdə çalınmayıb. Burada danışmaq da, burada dayanmaq da. Çox kövrək hisslər yaşadır və mən istəyirəm ki, siz əlinizdə tar uzun illərdən sonra yenidən bax bu dayandığınız yerin anlamını, fəlsəfəsini bizə açasınız. Vay, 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 buralar nə günə qalır? Məni qəhər tutdu, gözlərimdən yaş gəldi. Keçdim o tərəfdə Fəna Xəlil xanın qəbrin, Mehdi Ulu xanın qəbrin, sonra İbrahim Xəlil xanın qəbrin, Natavanın qəbri ziyarət elədim. Nə günə qoyurlar oraları? Nə günə qoyurlar oraları? Baxırsan ki, hər yerdə kubiklər var. Bu kubiklər salamat olsaydı, birində qoymazdılar. Hamısı çalınıb, çapılıb olan kubikləri, daşlardır. Təkrar istifadəyə yararlı olsa, yararlı hamısını yığıb aparardılar. Baxırsan, bax, burada çinarlar var idi. 200-250 yaşı olan. Bax, bu tribunanın arxasında biri var idi. Ağdamın cavanları, uşaqlar 12-14 yaşında çıxırlar, kinarın laf qəlbisində oradan başlayırlar oxumağa.
cevap verirler bize. Bir 7-8 çınar var idi. Orada biri vardı, orada ikisi vardı. Diyelim size ki 250 ildən artıq olan, yaşı olan çınarlardır. Kəsib yandırıblar, orada görünür. Çəkib aparırlar, amma nar ağacı yandırmalıdır, öyle ona görə hər yerdə nar ağacı qalıbdır. Sizin yadınızda imarətdə tədbirlər olanda dört bir tərəfdən gənclər çıxıb hasarların başında oturub baxırlar. Xatırlayırsınız onu? Xatırlayıram. Bəzən də futbol oyunu gedən vaxtı, məsələn, futbolçular şut çəkmək deyirlər də. Elə şut çəkirdilər ki, gedib o bardan düşürdü həyətə. Gözləyirdilər oradan, ay filan gecə, ay filan. Oradan topu atıb, topu atırdılar, oynayırdılar. O barların üstündə o tərəfdən nərdivan qoyub, cavan uşaqlar, cavan qızlar, yaşlı arvatlar da, nənələr də gəlir, döşəcə qoyub orada otururdular. Futbol oyunu qutarandan sonra gedirdilər. Mən, futbola da baxırdılar? Futbola da baxırdılar. 84-cü ildən başlayaraq, Natavan Qızlar Bayramı, Bahar Bayramı, Noruz Bayramı tədbirləri keçirildi. O zaman Natavan Qızlar Bayramında Respublikamızın xalq qarşısı Amalya Pənahova gəlirdi, faytonla bax o qapıdan girirdi. Yanında da qızlar, hamısı milli paltarlarda gəlirdi, Natavanın qərənfil şeirini oxuyurdu, başqa şeirlər. Ondan sonra başlayırdı şənlik. Sonra Bahar Bayramında, Noruz Bayramında da yenə davam edirdi. Bütün məktəblərin yuxarı sinif şagirdlərinin qızları burada rəqs paltarında oynayırdılar. Bir həftə burada məşq eləyəndən sonra, üzr istəyirəm, mənim qızlarım da gəlib burada iştirak edirdilər. Sonra başlayırdı təntənəli hissədən sonra rəsmi hissə, çalıb oxumaq, yenə şur ansamblı çıxış eləyirdi. Məktəblilərdən ibarət xor orada dayanırdı, mənim yadımdadır. Tribuna isə bax burada olurdu. 89-cu ildə isə birinci beynəlxalq Qarı Bülbül Muğam Festivalı keçirildi. Bu festivalın açılışı Ağdamda oldu, elə bir dənə konsertlə oldu. Bu konsertə deməli, Respublikanın rayonlarından, Bakıdan, Naxçıvandan, Gəncədən, Şuşadan, Şamaxıdan muğam ifaçıları gəlmişdi. Hətta Orta Asiya Respublikalarından onlar Manodiya deyirlər. Manodiya ifaçıları gəlmişdi. Makam oxuyanlar, uzun hava oxuyanlar gəlmişlər. Sonra Moldaviyadan Qaqauz xalqının nümayəndələri gəlmişdilər. Türkiyədən gəlmişdi. Ankara'nın Hoy Tur ansamblı. Konsertin əvvəlində şur ansamblına söz verdilər, çıxış edir yerli musiqiçilər, Ağdamın şur ansamblı. Ansambl bax burada gördüyünüz yerdə ağ kostyumdə oturdular, mən də başda oturdum. Bəli, biraz da belə dövrə vurub otururdular. Hə, dövrə vurub otururdular. Birinci deməli Uca Dağlar mahnısını oxudu Hüseyin Hüseynov gözəl xanəndə. İndi də ansamblın məndən sonra rəhbəridir. Sonra ikinci oxunudu Heyratı. Heyratda da balaca Aydın, Aydının iftalı oğlu, Respublikanın indi əməkdar artisti Elza xanım Qaybəliyeva, bir də dünyasını dəyişib Allah rəhmət eləsin İsrafil Əsədov. Bu Heyratının birinci səsi qutarandan sonra mən Çoban Bayatı çaldım. Çoban Bayatını İsrafil oxudu. Əzizinəm Qarabağa, yol gedir Qarabağa, Ağdam cənnətə dönmüş, indi gəl Qarabağa. Amma indi mən deyirəm ki, əzizim Qarabağa, yol gedir Qarabağa, Ağdam azad olundu, ey vətən oğlu, ey Ağdam oğlu. İndi gəl Qarabağa. Fərhad müəllim, Qarı Bülbül festivalında ən məşhur, ən çox televiziyada göstərilən və hamının xatırladığı qadr Qədir Rüstəmovun bəli, məşhur Sona Bülbüllərini ifa etməsidir və siz onu müşayiət etmişsiniz həmin ifada. Biraz həmin gündən danışaq, həmin günə geri dönək. Deməli, burada stollar qoyulmuşdu, oturacaqlar. Bir də orada üçlük üçün xalça qəbə salınmışdı, orada muğam ifaçıları eləsi vardı, üçlüklə, Bakıdan gələn, Naxçıvandan gələn. Orada da, burada da iki yerdə var idi. Bunun da arxasında muğam iştirakçıları hamısı oturmuşdular. Deməli, Qədir elə biz hələ çalmırdıq, oradan ifa gedirdi. Əlində qalyanı cəmatın arxasından gəldi, yavaş-yavaş gedən stadion durdu, ayaqabını alqışladı. Hələ onlar çalırlar, oxuyurlar, gəldik, görüşdük. Fərhad, nə oxuyaq? Dedim, nə oxumaq istəyirsən?
Dedi ay dili dili, dedim ay kadar. Ay dili dili güzel mahnıdır. Ama niye sona bülbüller okuyorsun? Dedi onu okumuşam da dedim yok ey sen bu sona bülbülünden burada tarihte kalasın. Ağdam cemaatinin, Ağdam halkının sevdiği sona bülbüllerdi. Dedi yaxşı sen diyen olsun. Geldi oturdu da okudu da kurtardı da özde hedinden artık çok okudu. Mesela 13 dakika kadar okuyordu bu. İndi baxıram bu gözəl yerlər, gül çiçəyi açan yerlər, hər tərəflər baxırsan ki, çəmənli, yaşıllıq, amma o tərəfə baxanda da ürəyə xarab olur. Tribunaların xarabalıqları, o tərəfə baxanda Ağdamların evləri, hamısının xarabalıqları, mərkəzi tribuna, Pənahəli xan sarayı, o tərəfdə kümbəzlərdir, Natəvanın qəbri, nə gündədir bu millət, mən demirəm, bunlar sürü, bu parazit sürüsü, həşərat sürüsü, bu görəşən sürüsü, gör nələr eləyib burada. Fərhad müəllim, imarətdə keçirilən bütün tədbirlərdə istər Natəvan Qızlar Bayramı, istər Xarı Bülbül Muğam Festivalı və digər bütün tədbirlərin finalında sizin rəhbərliyiniz altında Şur Ansambli Qarabağ Şikəstəsi ifa edirdi. Və hamıdan onu çox yüksək şövqlə dinləyirdi, alqış sədaları altında dinləyirdi. Bununla da tədbir yekunlaşırdı. Bugün burada bitsizsiz bir mənəm və istəyirəm ki, Ağdam səfərimizin finalını da elə həmin Qarabağ şikəstəsi ilə yekunlaşdıraq və mən bu dağılmış tribunada bütün Ağdam adına sizi dinləyəcəm. Əzizinəm Qarabağ, Şəki, Şirvan, Qarabağ. Aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Əzizinəm, oyan gül, oyan bülbül, oyan gül, könlüm fəğan eyləyir, nə yatmısan, oyan gül. Könlüm keçir Qarabağdan, gəh o dağdan, gəh bu dağdan. Axşam üstü qoy uzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Əvvəldə də qeyd etdiyim kimi 28 ildən sonra Qarabağ torpağına bahar gəlib. Ağdam torpağı başdan başa bax bu cür qıpqırmızı lalələrə bürünüb. Baharın ən zərif məxluqu olan lalələr bu bahar sanki fərqli bitib. Onlar Qarabağ torpağının işğaldan azad edilməsi uğrunda qanı tökülən şəhidlərimizin ruhuna ehtiramla bitib. Biz də onların ruhuna ehtiram bildirərək və Qarabağı işğaldan azad edən ordumuzun hər bir əsgərinə təşəkkür edərək Ağdamla sağollaşırıq.
Ağdam, salamat qalın. Mən gəlirəm.